Bugün Prezident İlham Əliyev Bakı şəhərinin inzibati ərazisində nəqliyyat sahəsində idarə etmənin təkmilləşdirilməsi haqqında fərman imzalayıb. Fərmana əsasən Bakı Nəqliyyat Agentliyi publik hüquqi şəxs statusu ilə Bakı şəhər icra hakimiyyəti başçısının tabeliyinə verilib. Bakı Nəqliyyat Agentliyini daim tənqid edən millət vəkili Rüfət Quliyev Qaynar İnfoaza açıqlamasında fərmanı belə qarşılayıb. Start. Sərəncamdan xəbərim yoxdur. Zarafat edirsiniz. O yenə gözəl. Prezidentə qurban olum. Onun boyuna qurban olum. Xeyir xəbər olasın. Statın sonu. Rüfət Quliyev həmçinin bildirib ki, Bakı Nəqliyyat Agentliyinin Bakı Şəhər İcra Hakimiyyətinə verilməsi tam doğru addımdır. Mən bu qurumun fəaliyyətindən daim narazı olmuşam.